Artıq dəqiq sübut olunmuş. Özə İsrail mənbələri ilə sübut olunmuş. Amma İsrail tərəfindən gizlədilən sübutlara əsasən məyin edilib ki, 7 oktyabrda Həmasora o, o iş, əyləncə mərkəzinə sadəcə olaraq adamları qirov götürüb İsrailin zindanında olan 7000 Fələstinlinini olaraq dəyişdirmək və İsrail dövlətini Mayın danışıqlara məcbur etmək üçün diri-diri onlara xəsarət yetirmədən götürübüş, götürməyə cəhd edibmiş. Amma o nə baş verib? Gəlin indi öz dillərindən dinləyək Bu, bunu. Deməli etət vidorolik viaz iz interview na kanala redacted. Sılqanla original video va opisanie kroliku. Bu məhdudiyyətlərə nəzər alaraq deməy biz Израиль строго придерживается официальной позиции о том, что произошло 7 октября, а именно то, что 1300 невинных израильтян были убиты хамасовцами. Однако сейчас появляются шокирующие свидетельства, указывающие на то, что же все-таки произошло в тот день, и это может привести к очень неприятным последствиям. С нами на связи Дэн Коан, создатель документального фильма ⁇ Убийство Газы ⁇ Он расскажет нам о новых шокирующих свидетельствах последних дней. Дэн, добро пожаловать на наш эфир. Bu günə qədər İsrail özünün o yaydığı rəsmi məlumatın üzərində dayanıb ki, güya 7 oktyabrda 1300 nəfər Hamasın hücumunun nəticəsində öldürülüb. Və yeni də faktla çıxıb ortalığa, bu bütün dünyanı hərəkətə gətirəcəkdi. Eləcə də bu Den adlı jurnalist kimdirsə, onu dəvət eləyibdi. Buyurun, danışan İsrailli jurnalist dostlar. Спасибо, рад вас видеть. Итак, что это за новые шагирующие свидетельства, которые могут пролить дополнительный свет на то, что произошло в тот день? Спустя несколько дней после событий 7 октября одна из выживших в поселении Байри, где погибло много людей, дала интервью одному израильскому каналу. Она неоднократно повторила в своем интервью, что израильские заложники были убиты огнем израильских военнослужащих. Orda o açma ilə nəticələrlə ölənlərin arasında sağ qalan bir qadın, yahudi qadın, İsrail vətəndaşı İsrail televiziyalarından birinə müsahibə verib. Müsahibəsində deyibdi ki, orada ölənlərin hamısını İsrail əsgərlərinin açdığı atəş nəticəsində ölüb. Bunu mən demirəm he, bunu. Bunu yahudi deyir. Adamlar, insanlar. Bunu dünyanın başqa kanalları deyir. Bu danışan müsəlman deyil, İslam dövlətinin televiziyası deyil. Ha bunu danışan xristianlardır, kişilər. Ay müsəlmanlar. Ay yaltaq yaramaz bəzi adamlara deyirəm burdan Azərbaycanla yalanı yayanlar. Buyurun. Xristian qardaşlarımız deyirlər ki, orada sağ qalan bir qadın müsahibə verib İsrail televiziyasına deyibdi ki, orada ölenlərin hamısını İsrail əsgərlərinin açdığı atəş nəticəsində öldürüb bula güya görünür o e, görünüvləri xilas etmək əməliyyatı keçiriblər. O dedimi ki Moskvadakı kimi. Nə idi o Nordostu, nə bile bir şey vardı. Nord çıqıq teatrı nə idi? Zəhrlivamlı gülülər. Rus dövləti zəhər buraxdı içəri, öz vətəndaşlarını da öldürdü. Güya 5-6 nəfər orada terroristünü öldürəcək. Dəyər? Dəyər mi? Gəldim Roma hüququnun prinsipi var hey. Bir nəfər günahşəyər, şüfəli adam varsa, 10 də cinayətkarı buraxmaq məsləhətdir. Nəinki 10 cinayətkarı tutmaq məqsədi ilə bir günahsızı da həbs etsən onlarla bir yerdə olmaz. O bir nəfər günahsızın əzabına buraxmaraqsa o 9 nəfəri. Bu qədim Romada bizim bəyənmədiyimiz, geriyə qalmış insanlığın dövründə qəbul olunan prinsip. Bu da buyurun. Adam bir terrorçuya görə Bəlim bu gün mən bilmədim 2-3 saat bundan qabaq Türkiyədən bir verişə baxıram. Türkiyədən deyəsən. İsrailin e, müdafiə nazirliyinin sözçüsü müsabib verir. Jordanistan ona sual verir ki, siz Qazada xəstəxananı bombadirsiz, falan yerləri bombadırmısız. Deyir ki, orada terrorçu cizdən falan kəs nə biləmirəm, biz öldürmüşük. Deyib nəsa nəfər orada ölkədən ölüb. Deyin məhəbbətin qaydasıdır da, məhəbbətin fəcəssidir də bu. Bu elə bir şey, nə məna var ki burda? Ya İsrailidir. Jurnalist sual verir. Ki, siz uranı bombayla bilirdinizmiki orada ölüç adamlar da var, uşaqlar da var, qadınlar da bəlbəldik. Diqqətli verin ha. Bu bu şeylər hamısı fərqli sular toplanırlar. Keçdik. Bunlar çıxardacaq Beynəlxalq məhkəmələr. Əgər bu dünya bu qaydada qalacaqsa, bu heç Desək ki, Amerika bu dünyanı belə idarə eləyir. Bu qaydada idarə olunub bu dövlət dünya. Bu dünyada ədalət olmayacaq. Mənim gördüyüm budur artıq. Desək ki, Amerika adam Amerikanın xarici naziri gedir, deyir ki, mən bura yəhudü kimi gəlmişəm. Təsəvvür edirsinizsiz? Bu Amerika xalqı susur bu vaxtdan. Şəxsən acığı demisiz. Mən gördüyüm ki, Blinken tələqaydan kimi İsraildən onu hava limanında hayırdan düşməyə görməzə. E, Tayirən trafondaca 10 dəfə məcbur edəcək. İstiqanlı yağ sonra düşəcək. Səndən məmur çıxmaz. Ammən bu bex şeyə Baydenə səs verməmişəm. Heçsiz burada turasız millət davası edərsiz, dil davası edirsiniz. Adam deyir ki, mən bura gəlmişəm Yahudi kimi stolum. Konkret. Və mənə atmışdılar. Bayden administrasiyasında dostlar, onlarla Yahudi var alıb-tərəla idarəli ağlı millət duşeləri qura biliblər. Bizim şey kim deyirlər ki mən burada hayalvarıram istəyi 1 manat yardım edin biz işdəm böyüdək, bizim normal işimiz olsun. Günlərin bir gün bu bağlanmasın bu kanal. Xalqımız sizə vecizə deyilsə, odun vecizə yəpirdəndə 1 manat yoxu verəcəklər də. Amma bula elə deyildi. Bula bizdən ağlı millət, bula qabiliyyətli millətlər. Bula təşəbbüdənurlar. Bunların milyardlarla büdcələri var. Harada olduğuna bir gün çekilirler, vazifeye koyurlar. Dövlətleri idare edirlər. Ama Amerika halkı etiraz edemedi. Ben o etirazı görmedim. Siz gördünüz mü? Sənim istenilen mədəni dövlətdə e, bir memur desə ki, mən buna gelmişim etnik mənsubiyyatın adını çaymayın dese, ona iki kocun kovarlar ki, sən ne danışırsan? Ben sana seçmişim Amerika idare edersen, yoxsa Yahudilere nökacılık edersen burada. İsrail'e nökacılık edersen. o varlar, yox olmadılar. Deməli dünya əxlaqsız insanlar əlindədir. Dünya düzgün idarə olunmur. Dünya böyük bir fəziyə gedir. Bunun qarşısı alınmalıdır. Hər halda deməli Moskvada o vaxtı tətbiq olunan metodun ham burada da 7-ci -si oktyabrda İsrail ordusu guya bu qrupları xilas etmə adı ilə keçirir əməliyyat və atəş açmaq məsələn öldürür qoyrun eşlin.

Ürüb İsrail əsgərlərinin ataşığı ilə. Bu, bu da təbiidir. Nəzə o maddədir. Siz özünüz məsəl təsəvvürin o modelləşdirin beyninizdə. Məsən e, götürmüsən ki, bir girov bir otağın içindəsən. O necə ola bilər orada? Sən necə ola bilərsən? Canız Çanadunan əslən ataşını. Başqa bunun yolu yoxdur ki. O girovları oradan götürüblər ki, sənə mə bu ki, bu Hamas. Aparsan dəyişdirisən 7000 dedim mən sizə məpsul adam var. Kim istila tuturlar? Cəman bemlə, uşaq bemlə, qoca bemlə basla cəri. İstədikləri kimi o nəzə pişiksan oynayır. İsrail dövləti fəlazənin haqqının o qaydada rəftar eləyir. Onlar açıqca deyildilər, o günlərdə bizim evdə daha o tərbiyəsiz zamançı bin. Dedi ki, onlar insan deyillər. Hamısı öldürülməlidir. Bunlar özlərini inandırıblar e, bu siyanizm. O qədər dəhşətli bir şeydir ki, bunlar özlərinə inandırıblar, bundan sonra bu uşaq ölümü, qadır ölümü bundan sadə bir şeydir. Deydin bax burda müharibə də olacaq da bu müharibənin faciəsidir. Bunu Biden də deyir. Və bunu Amerikada deyir. Bütün dünya haqqları, mədəni haqqlar, özünü insan sayanlar dünyanın bu qaydada idarə olunmasına etiraz etməlidilər. Həm iritrazçasının qaldırılmalıdır. Ki yani, layiq insanlar belə yaşama olmaz. Sən Bələdətçi uşağını öldürürsə. Amma İsrailə deyillər ki, o uşaq deyil. O gələcəyin terrorçu kimi öldürülür. O gələcəyin terrorçu kimi öldürülür. Hə, mən də tutub da Beynamın getən qulağından soxub içər ki, buda o uşağın nəvəsidir. Bu gələcəyin rüşvetxoro, korrupsioneridir. Bu gələcəyin müharibə cinayətkarıdır. Belə biri yanlışmı şey ola? Görüşü ola. Sən mənim uşağımı öldürdün. Deyirlər ki, o gələcəyin terrorçu öldürülür, demə. Bu mentiğinle dostlar dünya idare olunmaz. Dünya her zimmerde gider. Bu sonu bir yazdan kanunu ne içindi? Ama bir devlet, böyle bir halk, İsrail'de yaşayan insanlar özlerini bunu inandırıblar. Ki ola bir heyvandılar, ola bir ve öldürülmeliler. Buyurun, dinleyin. ...fighters and Israeli military, but that, that it was Israeli military bullets

Almitə bu tut məhəmməd bula çox intensiv bir nötrilka deyib düşün. Həmin vaxt orada çox belə ardızın atəş açılırdı. Sürəqli atəşlər olurdu. <laughs> Toyes, ni məqli ubit naši şi soldatı. Bir baxın, sual verildik ki, Toyes, iq məqli ubit naši şi soldatı. Sualı Riçik adına aparıcı. Deyək ki, Bəkili, ola bilərmi ki, bizim əsgərləri öldürsün oları? ne sam ne ena, şüphesiz. Bunu diyen ben değilim, sen değilsin, bunu Arap kadın danışmıyor. mı ne? Hey? Açılır. Yani etap prazdaşlı kadını katili likvidir Hamas Hamas'lısın. Yok etap prazdaşlı kadını katili likvidir Hamas Hamas'lısın. Sual verir aparız işi. Bu olar diye bu Hamas'lıları mefilleme isteyende mi başlar? E, etap hutfi mi? Etap e, kolam kolalarında. ani fsex unistojli ani yani israil saddatlari fsex unistojli hamı məfəillərlə domisli izzalojnikov o cümlədən də girovları padamışdı ogon s dəvoh storon bil oçin plotin e ona görə ki hər iki tərəfdən atəş çox sıx idi sıx atəşlər açılırdı keyaxam xilofeyə yəni çox kaşəm ani məxərrəb bi sibatə Я была освобождена примерно в 5:30 вечера. А стрельба закончилась только в 8:30. Мм, 5:30, я на yarısında отдан. Деме, азад edildiм, ама ateş atışıма 9-un yaxınında da davam edir. 8:30-da, 8:30-da mən istəyirəm tələxima, həşəyə. Там была просто сумасшедшая перестрелка. Орда дейir, ağlaşılmaz atış var. Ağlaşım külü. <laughs> Şinə paqazın sel tank. Takje vo odin iz domov

По здании все жители дома были убиты. В ответ он танками начал атаковать дом, где жили все. Все погибли. Кроме одной женщины по имени Хадас, поскольку она в тот момент была в саду. Теперь удо хаmışı öldü. Bir dənə Хадас adlı qadından başqa odaki Bağdadda ona görə. Dostlar, bu müsibəti İsrailin radyo dövlət radiosu da verir, be İsrail qadın. Ondan sonra hamısı bunlar gizlediler. Gamula bir gazı götürdüler ayrı yerde. Tersa, Adasdağan, Vezalga. Ne? Ekkulam ne oldu? Diye kalk ani hepsi böyle ubiti. Ular diye ümmetle... Ular neyse öldürdüler. Mekhlufeş. Mekhlufeş, kılmalı. Diye ki, çarpaz ateş neticesinde. Perikales növakine diye çarpaz ateş. Tuhayest, ani mağlubi de ubiti naşmıca saldatı mı? də çarpaz atəş, onlar həm də bizim əskirlərin açlığı, atışı necəsilə ölə bilərdilərmi? Həzdan bir də sovad. Nə samnenna. Də şübhəsi də e, bu belədir. Bizimkilər də öldürülürlər. Də de, dəstivselə, düz həqiqətəmi? De, da, yaştay tak. Adam orda, adam qadın günüb olub orada. Adam görür də ataşaca kimdir? Kenardan atırlar buralara, burada da hem atırlar, atırlar eşeğe. Da yanındaki, ki o öldüreceğiz, onunla ne hayır oldu ki? Ne dedi diyor? O gelmiyor ki orada dinc adamı öldürsün. O gelmiyor ki dinc adam adamı yaparsın ki, buraları alıver eylesin. Bunları öldüren İsrail ordusu özü olup. Peki şey verin. Hmm. Oh, et azı bu kız, o Ay vadi bu çok dehşete seslenir. Evet, <laughs> Это интервью было подвергнуто цензуре израильским правительством, чтобы оно не распространилось в израильском обществе, которое, по сути, находится под влиянием пропаганды шока и смятения. Целью которого убедить всех, что произошедшее 7 октября дело рук исключительно хамасовцев. Что хамас хуже, чем Игил, и поэтому с ними не может быть никаких переговоров. И единственным решением является стереть с лица земли газу. И весь тот ужас, который произошел 7 октября, все те жуткие кадры, это исключительно вина хамасовцев. А израильские военные тут совсем ни при чем, поскольку любые действия, принятые ими, исключают какие-либо жертвы по их вине. decisions that were made either on the fly on the fly that day. Um Yest isho odna statya, kotoraya vyshla v izraelskom zhurnale Haretz. Ümumiyyətlə -hmm. deyir ki, deməli İsrail mm hökumətinin yeganə məqsədi odur ki, 7 oktyabrda baş verənlərin hamısını ilahsın, hamısının ayağına ki, onları məhfedəmbək üçün özlərinə bəhanə tapa bilsinlər və İsrail ordusunun nöqsanlarını gizlətmək üçün. Mən bir şey deyimsə dostlar, məndə Orda baş verən hadisələr o da e, bu gün naşırığı ilə həyata keçirilib İsrail ordusu tərəfindən. Bəlkə də özlərini qorumaq üçün bu Netanyahu və ordu rəhbərliyi sobdunun sözünə görə ki, sən bir qirovun yurdumsan. Sən bir demək o qirov var. Uraqışasalla. Özünüzü bir qoyun, bir qirovun yerinəki dostlar, sənin dövlətindən ümid edirsinizsən ki, səni xilas etməyə gələb dilər. Səni xilas adına gələn dövlətin səni gülləri buldu öldürür uşağım bu nə qazandı nə yandı bu dövlətinlə 300 nəfər oldu ki. Və e, terrorçu məni öldürmək istəyirsə, dövlət də məni öldürürsə. Bunların nəfər oldu ki, anlamadım heç mən. Siz deyə bilərsiniz mənə. O terrorçu da bu, bu dövlət nəfər oldu ki. Siz bu günə də eşitmisiniz, bir dəfə mən Moskvanı gördüm Rusiyanı. Yəni bu da siz insana təyir verimən rejimlərdə ola bilər. Mən şəxsən Nə qədər naraz qalsan da Azərbaycan hökumətindən. Mən inanmıram ki, Azərbaycanda bir vəhaca baş verə. Kimsə girə və götürələr. Lap 100 nəfər terrorist bir adamı girə və götürə. Azərbaycan hakimliyi də o girəyi xilas etmək üçün girə və öldürə şeylərində. Terroristlər də. Mən inanmıram. Yə bu ağlamada bir şey deyil. Mən şəxsən ölkə başçısı olsam dünyasında şeyə şey bir imkan vermərəm. 100 bir nəfəri dins adamı, günahsız adamı, vətəndaşımı öldürmək üçün gedib terrorçu öldürür. Olmaz belə şey. Son əməliyyatla qurmalısan ki, orda xilas edəsən onu. Sonusa öldürəcəksən, sondu əməliyyatla ki, sən onu buraxırsan, aparırsan da bunu. Osu öldürəcəklər, olardaysa dodan öldürəcəklər səni. Burada bulan yanaşması tamamilə başqa cürdü. Qeyri-insani yanaşmadı, amma jurnalist deyə orada ikinci bir məqara da çıxmışdı. В ней говорится про одного израильского военного, который находился там. Он был в бункере рядом с Газой. Он пытался вызвать авиаудары на то поселение в результате которого, разумеется, погибли бы все, кто там находился. К счастью, ему это не удалось. Təcəlifinə görə 30 illik fəhmin qanillər. Çünki bəs Gəncədə cəmaatı boşaldaq, biz o Suratsyonovun banditləri orada bombalayaq. Orda Dincədə adam olmuyor. Orda Suratsyonov onun bandası, nəhəkarlar oldu. Orda Fəhmin onları bombalamağa təşrif verib. Əfəcə də ağzından vurub ki, saçmucubun da danışıqdı, olmaz elə şey. Halbuki Fəhmin Əziyev təklif edirmiş ki, Dincəhandan çıxardaq Cəndədən kənara çıxıraq o həmin yerdən loqallaşdıraq. Uran bombalayaq. Normal təşkilat. Ağlı kəçə onu edirdilər. Elə mi deyə 30-40 il var Azərbaycan hakim xabl zulmün sərhədlədi. Hamısı o gördüyün 90-cı ildən başlayıbdı. Burda isə bula bilə bilək ki, orada mülk adamlar var. Çağırıb bombalayn. Hamısı bomba deyir, xoşbəxtlikdən yaxşı ki, onu bu çarşıda əmələ gəlib. Na qav tum je meste, drugoi izrailskiy komandir

То есть, получается, бойцы Хамас были внутри этих домов вместе с израильскими заложниками. Возможно, хамасовцы считали, что с помощью этих заложников они смогут вернуться в Газу, как это делали их собратья в прошлом. Ona görə deyir, gir oğlanlar belə giriblər evə. Ümid ediblər ki, əvvəlki kimi da bunları öldürməcələr Girova görə. Ki aparıb görə onlar sonra başlayacaqlar alverə də ki, bizimkiləri buraxıb bizə silkləri buraxaq. İndi artıq aydın olur ki, əsən vətənlər. Bu hamatçıların bu hücumunun deməli 7 oktyobrun aməsi. 7 oktyobrda məqsədləri bir neçə mülk adamı gücə götürüb, o 7000 həbsdə olan tələbələri dəyişdirmək olub. Однако этот израильский командир, и мы не знаем, на каком уровне это решение было принято, решил, что они уничтожат всех, кто находится в домах, используя все оружие, что в их распоряжении, включая танковые снаряды. Deyir ki, bu İsrail komandiri belə qərar qəlibdi ki, be bilmirəm, deyir o, əmri yuxarıdakından alıb, nə edibdi ki, əlimizdə olan bütün silahlardan, o cümlədən də tank, deməli, mermilərindən istifadə etməklə hamısını məhv eləməliyik. Görünür, İsrailski hərbi hətta ni planirlədilə vəsti pərəgovor is Hamas. Hətta deyəndə aydın olur ki, heç İsrail hərbi silahları И готовы были убить всех, кто находился в тех домах, включая их же собственных сограждан. Израильское руководство всеми силами скрывало это интервью от израильской общественности. Ona görə Netanyahu özünü öldürür ha. Eşidin. Deyir İsrail hakimiyyəti bütün bu məlumatları İsrail cəmiyyətindən gizlətməyə çalışır. Ki cəmaət bilməsin. Bu Netanyahu öz cinayətini örtbasdır eləmək üçün ordu rəhbərliyinin qabiliyyəti ilə cinayətlərini örtbasdır eləmək üçün bu boyda bir müharibəni başlayıblar. Əlavə minlərlənin fəlakətinin və rezələ İsrailinin ölümünə səbəb olublar. наложив на него цензуру, как и интервью с Ясмин Парат, так зовут ту женщину, о которой мы упомянули в начале. Тем не менее, оно было опубликовано в газете Харец. Возникает. Очень много вопросов о том, что именно происходило не только в Бейри, но и в других поселениях, где были убиты многие израильтяне. Это не значит, что хамасовцы не убивали мирных жителей. Очевидно, что это происходило. Но по всей видимости становится ясно, что израильтяне убили своих же сограждан, чтобы не допустить переговоров. hamarcılar orada bir nəfər də olsun deyir, mülki adam öldürməyiblər. Əksinə onların hamısını İsrail öldürübdi ki, ümmetlərlə danışıq məsələsi olmasın. У меня есть пару вопросов к вам, поскольку люди тут же могут спросить, ну, Дэн, ты же понимаешь, что это обыкновенный дружественный огонь, ведь очевидно, что в той ужасной суматохе перестрелки между израильскими военными и хамасовцами, которые внезапно вторглись в эти поселения и произвели эти жестокие нападения, очевидно, что люди будут убиты от случайных пуль, и что будет дружественный огонь. Как они ответят на этот факт?

он говорит только после того как командиры приняли сложное решение обстреливать дома и уничтожить террористов вместе с заложниками войскам удалось освободить поселение цена была Terror Yaşarış məntaqəsini sən demə keçiz bir hamisə məsələ. Deyir İsrail ordusunun rəhbərliyinin deməli qirovlarla bir yerdə terroristlərin də öldürülməsinə vağ əmr verəndən sonra ki, ullara öldürdülər, ondan sonra Yaşarış məntaqəsini azad edə bildilər. Bu ujasnyy, kak minimum 112 zhiteliy poseleniya Bayiri byli ubitiy. Həmin azad 112 nəfər Həmin yaşayış məntəqəsinin, qəsəbənin sakinlər öldürülüb. Pişirirsinizsiz? Deməli, 15 nəfər orada terrorçunun öldürmək üçün tay bir kəftən 112 adamı öz-özləri öldürüblər ki, kəndin xلاص edəsinlər. Yes, i drugaya statya, kotoraya byla vypushchena 11 oktyabrya. Yes, mən burada dostlar deyir ki, mən nəsə düz tərzə eləməmişəm. Ola bilər, əgər <соединяющие> в ней приводятся слова некоего Арза, замкомандира одного подразделения. Он говорит, что принимал участие в боях за поселение, и в качестве подкрепления у них были танки, поскольку, как он говорит, у них не было другого выбора. То... Deməli, onların əlin altında hem də tanklar var idi və başqa çıxış yolları da yoxdur, başqa seçimləri də olmuyor onların. Bu isti, onlar strəlyəli pa damam tankovimi snaryadami. evlərə tank mərmilərini atış açıblar. Da, очевидно, там происходили ближние бои, и возможно, некоторые из жителей действительно были убиты из-за дружественного огня во время ki, komandir deyir, biz tankdan atdıq, sonra yakın yaxın döyüş oldu, ola bilsin orada.

Osionfish. Yani içeride kalan, kuru olan kadının dediğiyle ki bizi kenardan vurdular, tank mermisiyle vurdular, ham öldü. Eyni şey de orada ateş açan Herbistan'ın komandörü Mavi'nin müsahabe böyle bir olup, bakın. То есть она публично заявила, что люди погибли в результате дружественного огня. Именно это она хотела сказать. Да, израильские мирные жители были убиты в результате перекрестного огня. Нет, она не говорит, что израильские солдаты специально убили своих же граждан. Но по сути, первое, что мы понимаем из ее свидетельства, как минимум, это был дружественный огонь. То есть в момент перестрелки израильские солдаты случайно убили заложников. Но в дальнейшем... В дальнейшем, благодаря уже другим свидетельствам, стало ясно, что израильские военные приняли решение целенаправленно уничтожить всех, кто были там. Для этого они использовали танковые снаряды и просто без разбору стреляли по домам, в которых

Например, в 2014 году эта практика была использована в 51-дневной войне в Газе, если быть точнее, в городе Рафа, где хамасовцам удалось взять в заложники израильского солдата по имени Хадар Голдин. Когда это произошло, израильские военные использовали, по сути, всю свою военную мощь и полностью разбомбили территорию, где находился Хадар Голдин. В результате были убиты более сотни палестинцев, в том числе и Хадар Голдин, их же Солдат. Этот день палестинцы стали называть Черной пятницей. Это и есть практическое применение директивы Ганибал. Я думаю, то, что именно ее применили 7 октября в поселении Бейри. Тот же самый принцип, согласно которому заложники уничтожаются вместе с захватчиками и исключаются какие-либо переговоры. И сегодня посмотрите, что происходит в секторе Газа, где в заложниках числятся сотни израильтян. Однако Израиль ничего не делает, как минимум, публично, чтобы обеспечить их освобождение. cirov var, düzdürmü? Və o cirovlar hamısının yanındadır. Və buna göydən deyə bilmədim bomba töküllər. Aydın oldu? Yəni Netanyahu bu onun bir cinayətkar ordusu başa düşür bilir ki, atılan bombalar nəticəsində İsrail vətəndaşı da öləcək cirovda olanlar. Amma o verir atır. Aydın oldumu? Yəni dəqiq o qadının da verdiyi müsibə İsrail vətəndaşının o harbiyə komandanın verdiyi də müsahibə təsdiqləyir bir daha indi bu dəqiqə baş verən proseslərlə bir daha təsdiqlənir ki, bəli, İsrail ordusu, dövlət İsrail dövləti öz vətəndaşını xilas etmək üçün çalışmır. Əksinə, öz vətəndaşının da orada ölməsinə qəbul edir, onu bəhanə eləyir, ancaq fərastinləri öldürsün. Fərastını işğal edərsən. 2 milyon yarım insanı da on köçüklə qovdular. Ulan orada yaşamasın, yenə yəni deyirəm, Не проводится никаких переговоров, по крайней мере никто о них не слышал. Вместо этого израильские силы бомбят и сравнивают с землей жилые кварталы, превращая их в огромные кучи обломков и камней и убив уже более 8 тысяч палестинцев, около 500 из которых были убиты только за одну ночь. И согласно заявлению Хамас, десятки израильских заложников погибли в результате бомбежек, и становится понятно, почему. Неужели в данный момент в Газе применяется эта пресловутая директива Ганнибал, по которой допускается убивать своих же граждан, чтобы избежать переговоров? Kannibalizm insanda adamatı yeyənlərdir bular. Yəni öldürür özü üçün öldü getsin. Və artıq dehamançılar elan ediblər ki, bu bombardman nəticəsində onlarla da cürüv artıq olub. Yəni İsrail dövləti bilə-bilə qəsdən -bilə İsrail vətəndaşlarını da bombalıb öldürür, qəza deyil. Bu bizsiz, insanlığa nifrətin nəticəsidir. Bodom xsdədir. Netanyahu deyilən adam, bu sionistlər ogumlu başdı bunlar zəhərləniblər də bunlar bir çox çox bilmirəm nə ideoloji belə bu dünya hara baxır necə ki şiiyələrin sünniləri, nəbili xristendlər arasında bəzi o fanatik, nəbili qruplar var, bəzi zərərli istiqamətlər var. Bunlar da bu UD-lərin arasında olan, insanlığa düşmən, bəşərliyətə düşmən bu dünyanın normal yaşamaqdan çənverin adamlardır. Və bu günləri İsrail dövləti bu adamların əlindədir. Израильские источники сообщили мне, что они считают огромной ошибкой, что им не удалось сразу же, в течение первых 24 часов, вернуть 200 заложников, захваченных хамасовцами. И теперь они стали большой обузой. Я слышал от различных израильских источников, что, скорее всего, эти заложники долго не проживут, особенно когда начнется наземная операция. Согласуется ли это с тем, что вы слышали от своих источников? Да. Совершенно. Семьи заложников находятся в полном отчаянии. Они проводят митинги и протесты у здания Министерства обороны в тель авиве в сети даже распространяется видео, на котором люди нападают на этих протестующих, то есть на родственников заложников, называют их предателями и надеются, что те заложники уже мертвы. Получается, в израильском обществе есть элементы, которые поддерживают эту практику, что несмотря ни на что, интересы государства выше, чем жизни людей. Итак, никаких переговоров, просто тотальное уничтожение всех и вся. Такова нынешняя политика израильского правительства. Если бы в самом Бейри, откуда много заложников были увезены в Газу, власти сказали, подождите, давайте подумаем, как вызволить заложников. Мы знаем, как вести переговоры с Хамас. Мы уже много раз делали это в прошлом с помощью посредников, будь то Египта и Катара. Тогда, возможно, и получилось бы к чему-то прийти. Но вместо этого израильское правительство намеревается просто сравнять с землей всю газу и уничтожить как можно больше людей, включая своих собственных граждан. konkret o nəticəyə belə yekunlaşdırırlar ya, ya, ki bu jurnalist belə izləyir ki İsrail dövləti ümmiyətlərlə hansı bir danışa bilmir, baxmayaraq ki danışa bilmə mümkün idi. Öz vətəndaşlarını xilas etmək üçün Qətərdə, qonşu dövlətlərlə də onlarla danışlar aparmalı olardı. Məqsəd əgər qirovları xilas etməkdirsə. Amma dey görünən budur ki İsrail dövləti onların əsas niyyəti jirovları xilas etməyə yönəlməyib, əksinə qəzzanın yer üzünə silmək üçün siyasət edirlər. 20 ton desən, 20 20 ton ya 20 min ton edirlər bomba tökürlər ora, dostlar. 20 min ton bomba tökülübdü. Və o xalçasuçu deyillər taramaq ağlı başdı e, torpaq üstünə dik heç bir şey qoymurlar qalsın.